Mersin'de Esselstok'ta. Bunlar deladuzdu. Bunlar 178'in cezalarına çattırılmalıdır. Ah böyle de olmaz. Burada hamısı gelin var, kız var, kocası var, yaşlısı var, elini var. Hamısı küçeler değil. Ancak bir daha sesinizi bizden bize yol gösterirler. Şehir gidersen gidiler. Kime derdiniz değilsen dikine. Bak yığışmışız bura. Kaş eliyle. Kime güvenirler? İcra bakçısı. Bu indi gelen Erşad müəllim. Bizi kabul ediyor. Bize o günler çok sağ olsun. Kabul eledi. Yani kabiliyetle her bir şey. Cevabı ne oldu? Cevabı ne oldu? Cevabı bugün verilmelidir. Ona göre de yığışmışız. Bugün neresi kabul ediyorlar? Bugün kabul edemezdi. Bugün bizi kabul edemezdi. Zahmet olmasa ara mesafesinde biraz. Ben ne kadar? Hadi kimisi gelin dolaşın. Ara mesafesinde. Ha bir de. Bir de bu iş bunlar zahmet olmasa. Işıklandırır ki. Ha bir de bunlar zahmet olmasa ışıklandırır ki. Hamısı böyle bir vaziyette köçürdü. Cavanşir bizi böyle köçürdü. Yanıkla, suma. Hamısı var buradadır. Subutlar var buradadır. Ha yanıkla. Bak o. Uşaqlarım böyüyüb, gəlib, kızım bir 35 yaş, yaxşı onu çıxıram, çünki ailə qurum. Bəs mənim oğlum 34 yaşı var, səhər mən öldüm, getdim, mənim oğlum da kirayışım qalmış. Şikayətiniz kimləndir? Şikayətim sözün açın, en güzəl icra hakimlərdir. Çünki əgər mən 93-cü ildə gəlmişim Rizvan müəllimin yanına, o mənə deyib ki, məcburi qaçqınlar, köçkünlər var, balanslı ev yoxdur, oturdurlar mənə. 2014-də də gəlmişəm Əbdülkərim müəllimin yanına. Elə Əbdülkərim müəllim, mənim də kağızım var. Mənim orada qeydiyyatım var. Sıra nömrəm var. Neçənci ildə mənə ev növrəsində düşürəm, hamısı var. Və niyə mənə ev verilməyir? Həxan yoxdur, özünüz bilirsiniz ki, yəni indi balansı evi. Mən özüm Bakılı oğlu olan, 56-cı ildə anadan olan mən, Salmanım, Elmira, niyə polis idarəsi izbatı binasını qeydiyyata durmalıdır? Nədən ötürü? Mən benim xaricdən gəlmişəm ki, nə izbatı binaya, uşaqlarımla izbatı binaya qeydiyyata alırlar. Əgər mənim bu ölkəmdə mənə ev verilmirsə, mənim uşaqlarıma ev verilmirsə, onda biz niyə yaşayırıq bu ölkədə? Mən özüm, yaxşı, Sovetin devri idi, o yenə deyilə, Sovetin devrini başladı. Yaxşı, mən, bəs indikinə nə deyirsiniz? Azadlıq deyirdiniz, azadlığa da çıxdı. Bu idi bizim azadlığımız. Ərmən oğluma, indiyənə kimi ailə qurdura bilmirəm, mənim evim yoxdursa, mən bu ev ölkəniyə vətəndaşıyam onda. Nə görə yaşayırıq? Təqayətçiyəm, 230 manat, mən təqayət alıram, onu da elə yarısı elə kommunala gedib, kommunaldan da mənim ev kiriyəm var. Yaxşı, mən öldüm, səhər mən öldüm, getdim, ev kiriyəsi gələr, deyər mənim oğlum, sənə var. Anam var idi, hörmət eləmişəm, Sovetin devrində nə hamı idi, hələ okumamı öldürürəm. İndi anam yoxdur, mən artırıram evdir, onda nə olsun? Yəni, mən yenə deyiləm, mənim ən böyük şikayətim onun icra hakimi. Müraciətim indi prezidentdən. Çünki mən Mehman xanımada mektub yazmışam. Haradasa bir 14, 2018 idi, ya mən 2017 səhv edərəm prezidentdən. Çünki özüm xəstəyəm, epilepsiyam var, həm də nerv olsa xəstəliyinə görə, yəni hər yalan danışacaq, itirə bilərəm. Mehman xanıma mən ərizə yazdım, dedim, Mehman xanım, mənim uşağım əlildir, qovulur. Nə olar, xarş edirəm, heç olmasa bir dənə daxma verin ki, mən öləndəsə mənim uşağımın evi olsun, daxması olsun. Cavab verinəm. Bax, indi də, bax, gəlmişəm, yəni, İreynin sözünü deyirəm. Heç mən döyürəm ki, məndən də bəlkə üstündə olsun.
olanlar var, məndən də pis halda olanlar var. Yaxşı, yenə deyirəm, əgər biz bu ölkənin vətəndaşıyıqsa, bizi saymırlarsa, bizə dəyər verirlərsə, onda biz niyə yaşanırız? Yaşamaq deyilir, bu sürünməkdir. Bu sürünməkdir. Mən yenə də, mənim şikayətim nə üçün deyək? Mən niyə inzibati binayı, polis inzibati binası qeydiyyatlı olmalı? Yəni, bu qədər evlər tikildi, yəni bir dənə otaq mənə düşürdü, iki də otaq mənə düşürdü. Nəyə çalışır o? Kazan memlesi benim sana. Eşinler çok fazla tamam sıkıntı şu kesin diye atışçım. Bravo, boşaldın, boşaldın buranı. Azərbaycanda Azərbaycan vətəndaşına deyirlər ki, boşalt buranı. Elə müsibət olar. Necə boşaldar? Pulumu ver, boşaldar da buranı. Başa düşsün, bilirlər ki, mən bunların sözlərini üzlərinə deyirəm, nə lazımdır qanuna. Bunlar sanmırlar. Bunlar sanmaq istəmirlər. Sovet vətəndaşlar. Bunlar nə oynayırlar, mən başa düşə bilmirəm. Bax, pulumuzu əskir verməkləri bir. Bizə cənab lazımdır. Vso, biz nə maliyyə naziri sayırıq, nə icra hakimiyyəti sayırıq, nə nazirlik kabineti sayırıq. Heç kimi yuxarıda Allah yerdə ilham. Bizə ilham gəlsin. Vso, ilham çıxsın bizə desin ki, mən vermirəm, durmayın burada. Bizə başçımız lazımdır. Mən bir sakini verib 3200-dən. Bizə sözümüzü başçımıza deyin. Bir sakini verib 2500-dən. Elşad kimdir? Samir kimdir? Bir sakini verib 2200-dən. 1500-dən bir verib bizi yola saldı. Sonra da başlarını fırladıb 200 manatdan şəxsəndən. 1000 manat da deyir ki, öz cibimdən verirəm sənə köç üçün. Sən kimsən öz cibindən hər sakinə minnətlə pul verirsən? Xeyr ola, bizim torpağımızın pulu nə qədər ay başa dönəm? 3158 manatdan. 1500-dən 1200-dən verib yola salırlar bizi. Xeyr ola, xeyr ola. Hərimiz bir dərəndə təpədəyik. Qeydiyyatsız uşaqlarımızı işə götürmürlər. Niyə bu milləti saymırlar? Niyə bizim cəmaatı abone edib qoyublar? Gəlsinlər, zəhmət çəksinlər, bizim haqqımızı versinlər. Bizim yerdə qalan pulumuzu biz nə istəyirik? Cənab prezident, istədiyimiz odur ki, bizim pulumuzun yerdə qalanını versinlər. Hal-hazırda prezident ödəyib o pulu. Niyə gizlədirlər? Niyə mənimsəyirlər pullarımızı? Zəhmət çəksinlər, bizim haqqımızı versinlər. Biz oğul böyüdürük, əskər yola salırıq. Əşad kim deyə girib tərifləyirsən onu? Biz demişik, cənab prezident gəlsin, ilham gəlsin, şu! Heç kim deyil bizim üçün. Əşad Azərbaycanda ancaq ilhamdır. O gəlsin, çıxsın desin ki, sovet əhaliyə ki, mən sizin üçün eləmirəm, bura bir dəfər də gəlməyəcək, bayra çıxmayacaq. Şu, cənab prezident gəlsin, heç kimi saymadık Azərbaycanda bir. Biri, ancaq prezidentimiz, başçımız gəlsin bizi sözümüzü deyə. Cənab İlham desin sözünü. Ay qardaş, qoy edin, qoy gedin. Nümayəndə sizdən öz nümayəndəniz keçsin. Bizim özümüzün seçdiyi nümayəndə var, o keçsin danışsın. Özlərinin təyin eləndiyi şəxslər nə istəyir? Üç şəhər lazım. Aramızda kim istəyir, o keçsin. Qardaş, bir dəfə. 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 Bir dəfə.
nümayəndə özünüz seçmişsiniz. Neçə qruplaşma var da sizin üzərinizdə? 5 qruplaşma var. Hər hansı öz rəhbəri var. Bir qruplaşma var. Hamında bir sözü var. Qoy nal çəkirsin. Çekmemek. Kadınlar hani evin içinde kadın kamağında evinde ayağını çalardı seninle. Hayır ola. Niye